İşlə barədə məşğulluğa getmişdim. Onlar mənə bir neçə dənə iş təklif elədilər. Xalçaçılığı da. Nəsə mən xalçaçılığı bəyəndim də. Yəni ki, həvəsim vardı xalçaçılığı öyrənmədən ötəri. Hər bir şeyi bizə sağ olsunlar dəqiqliklə öyrədiblər. Biz də Allah'a şükür ki, həvəslə başlamışıq toxumağa. Mən işsiz idim, neçə vaxt idi. Qonşumuzdan eşitdim ki, belə bir sex var. Məşğulluğa müraciət elədim. Xalçaya həvəsim, marağım olduğu üçün bura gəldim. Mən bu kurs bitdikdən sonra burada qalıb daha da özümü inkişaf elətdirib gözəl xalçalar toxumaq istəyirəm. Tələbələrimizə həm bərpaçılığı, həm xalçaçılığı öyrədirik. Buradakı toxucuların əksəriyyəti bizim tələbələrimiz. Bu kursun müsbət tərəfi odur ki, ödənişsiz burada təhsil alırlar, öyrənirlər. İxtisası kadrlar kimi yetişirlər. Bu sənətin sahibi olurlar, xalçaçılığın. Ölməz bir sənətin sahibi olurlar. Üç ilə yaxındır ki, Dövlət Məşğulluq Agentliyinə müraciət etmişik və bu müddət ərzində əməkdaşlıq edirik. Bərabər bir çox kurslarımız keçib. Bu kurslarda xeyli sayda bizim müdavimlərimiz olub ki, bunlar bizdə bugünkü gün işləyirlər də xalçaçılıq sənətinin incəliklərini öyrənirlər. Mən belə təklif edərdim ki, bütün müəssisələr ki, işə götürən müəssisələr var, bu üsuldan istifadə etsinlər bütün hər yerdə. Məşğulluqla bərabər işləmək daha gözəl effekt verir, daha gözəl sənəti öyrətmək üçün bir şans verir onlara.